Ermənilər üçün şok. Xan kəndi sürətlə boşalır, Bakı sakitcə girəcək açıqlama. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qarabağda yaşayan ermənilər demək olar ki, hər gün Rus söhməranlarına yaxınlaşaraq köçmək üçün müraciət edirlər. Onlar Qarabağda yaşamaq istəmirlər. Ermənilər deyir ki, bu torpaqlarda onları məcbur saxlayırlar. Kanal Az xəbər verir ki, bu fikirlərlə erməni siyasi şərhçi Samir Ahanisyan çıxış edib. Biz Qarabağda yaşayan ermənilərlə mütəmadi söhbətlər edirik. Onların sayı hər gün azalır. Hamı Qarabağı tərk etmək barədə düşünür. Bu bizim üçün əsl faciədir. Elə çıxır ki, yaxın vaxtlarda Azərbaycan əsgəri bir güllə belə atmadan sakitcə Xankəndiyə yerləşəcək. Biz Bakıya heç bir söz də deyə bilməyəcəyik, çünki bölgədə olan sülh məramlılar da təsdiq edəcək ki, ermənilər bu torpaqlardan könüllü olaraq çıxıb. Bu faciənin birinci mərhələsidir. İkinci mərhələ bu insanların Qarabağdan çıxdıqdan sonra hara üz tutması olacaq. İnanın ki, onlar heç Ermənistanda belə yaşamaq, yerləşmək istəmir, Rusiyaya və yaxud qərb ölkələrinə üz tutacaqlar deyə erməni ekspert qeyd edib. Xəzərdə gərginlik xəbərdarlıq atəşi açıldı. Dövlət Sərhəd Xidməti tərəfindən Xəzər dənizində dövlət sərhədlərinin etibarlı mühafizəsinin təmin edilməsi, rejim qaydalarına nəzarətin gücləndirilməsi və qaçaqmalçılığa qarşı mübarizə tədbirləri davam etdirilir. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən Kanal Az'a bildirilib ki, 16 oktyabr 2021-ci il tarixdə saat 23:00 radələrində Səxanin sahil mühafizəsinin texniki müşahidə məntəqələri tərəfindən Xəzər dənizində cənub istiqamətindən Azərbaycan Respublikasına mənsub sulara daxil olaraq şimala doğru hərəkət edən 3 naməlum hədəf aşkar olunaraq nəzarətə götürülüb. Azərbaycan Respublikasına mənsub sulara daxil olmuş naməlum üzmə vasitələrinin saxlanılması məqsədilə Xəzər dənizində dövlət sərhədinin mühafizəsində olan sərhəd gözətçi gəmiləri dərhal həmin istiqamətə göndərilib. DSX sahil mühafizəsinin sərhəd gözətçi gəmiləri tərəfindən naməlum üzmə vasitələrinin hərəkətinin qarşısı alınıb. Təqib edilən iti sürətli üzmə vasitələri sərhəd gözətçi gəmisindən açılan xəbərdarlıq atəşindən sonra bortlarında olan yükləri suya ataraq geriyə doğru hərəkət etmiş və Xəzər dənizindən Azərbaycan Respublikasına mənsub sularını tərk ediblər. Yüklər sudan çıxarılıb, baxış zamanı ümumi dəyəri təxminən 100 min manata yaxın olan 23.780 ədəd siqaret qutusundan ibarət olması müəyyən edilib. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Paşinyan Mehri Gorus və Gümrüdə sarsıdıcı məğlubiyyətə uğradı. Ötən gün Ermənistanda keçirilən yerli seçkilərin ilkin nəticələrinə görə Nikol Paşinyanın rəhbərlik etdiyi Vətəndaş Müqaviləsi Partiyası Mehri və Gorusda uduzub. Yeni Sabah Az bildirir ki, bu barədə Azadlıq Radiosunun erməni xidməti məlumat yayıb. Mehridə Aram Sarkisyanın rəhbərlik etdiyi Cumhuriyyət Partiyası, Gorusda isə indiki müxalifət lideri Aruş Aruşanyanın Vətəndaş blokunun qalib gəldiyi bildirilir. Müxalifətin sözlərinə görə seçkilərdə hakim partiya tərəfindən bir sıra qanun pozuntuları aşkar edilmişdir. Ən son məlumatlara görə Vətəndaş Müqaviləsi Partiyası Gümrü şəhərində də məğlub olub. Məxfi görüş. İrana zərbə endirilsə, Tehran tarixi Azərbaycan torpaqlarından imtina edə bilər şər. ABŞ, İsrail və Rusiya rəsmilərinə desələr də aydındır ki, bu diqqəti yayındırma manevrləridir. Müzakirə jurnalistlərsiz tetatet kənar gözqulaqsız aparılacaq və bu müzakirənin mövzusu əlbəttə ki, İran olacaq. Kanal Az xəbər verir ki, bu sözləri İsraili beynəlxalq siyasət və beynəlxalq hüquq üzrə mütəxəssis Mikhail Finkel Rusiya, ABŞ və İsrail təhlükəsizlik şuralarının rəhbərlərinin baş tutması gözlənilən görüşə haqqda danışarkən deyib. Onun sözlərinə görə İran kifayət qədər zənginləşdirilmiş urana sahib olmaqla nüvə bombası yaratmaq yolunda sürətlə irəliləyir. Bu ilk növbədə İsrail üçün bir fəlakətdir, çünki bu İsrailin varlığını sual altına qoya biləcək bir məsələdir. Çünki İran Xamenidən tutmuş oradakı generallar və orduya qədər bütün səviyyələrdə dəfələrlə nüvə bombasına sahib olacağı təqdirdə ilk hücumunu dərhal İsrailə edəcəyini açıqlayır. Bütün paradlarda İran raketlərinin üzərinə İsrailə ölüm yazılır və s. Bu yeni məsələ deyil. Odur ki, biz İranın nüvə silahına sahib olmasına icazə verə bilmərik. Mütəxəssisin fikrincə İranın nüvə silahına sahib olması ABŞ üçün də problematikdir. İranın Şimali Amerika kontingentinə ABŞ-a zərbə endirəcək daşıyıcıları olmasa da İran nüvə bombasına sahib olarsa, kiçik mənzilli raketləri ilə ABŞ-ın Fars körfəzindəki ilk növbədə Ərəb ölkələrindəki hərbi bazalarına, Birləşmiş Ərəb Əmirliklərinə, Səudiyyə Ərəbistanına və bölgənin bir çox ölkəsinə nüvə zərbəsi endirə biləcək. Bu böyük fəlakət nəticələnə bilər. İranla danışıqlar aparılır. Siyan pişik oyunu gedir. Bu boş müzakirələrin əhəmiyyəti var. Bu zaman ərəfəsində İran öz uranını zənginləşdirir. Ekspert Rusiya Federasiyasının İranı dəstəkləməsinin səbəblərindən də danışıb. Rusiya Reyqanın dediyi kimi şər imperiyası olduğu üçün və ya Brzezinskinin dediyi kimi yaramaz ölkələri dəstəkləmək siyasəti ucbatından deyil, öz iqtisadi maraqları naminə İranı dəstəkləyir. Burada strateji məsələ Rus iqtisadiyyatının sağ qalmasıdır.
Bugün İrana nüvə silahı yarada bilməməsi üçün qabaqlayıcı zərbə endirilərsə, Avropanın ən böyük qaz tədarükçüsü üçün ciddi problemlər yarana bilər. Bu halda İranda inqilab baş verə bilər. Çünki İran xalqı Xameneyə nifrət edir. Ölkədə çevriliş olur, rəhbərlik dəyişi İran ərazisindəki Azərbaycan torpaqlarından imtina edə, oradakı azərbaycanlılar öz azadlığına qovuşa bilər. İrana yeni demokratik hökumət gələ, sanksiyalar ləğv olunur, Avropa ölkələri ilə əməkdaşlıqlar qurula bilər. Bu halda Rusiyanın qaz biznesi çökə bilər. İranın hazırda sanksiyalarla dolu status quosunun saxlanılması Rusiyanın marağındadır. Faktiki olaraq Gazprom hazırda monopoliya yaradıb. İranda hakimiyyət dəyişikliyi Rusiya üçün təkcə qaz deyil, müxtəlif sahələrdə alıcının itirilməsi ilə nəticələnə bilər. Ona görə də 3 ölkə ABŞ, İsrail və Rusiya bu məsələni müzakirə edəcək deyə mütəxəssis bildirib. Xətibzadə hədə ritorikasından əl çəkmir, İran zarafat etmir. Azərbaycan Müdafiə Nazirliyinin hava hücumundan müdafiə təlimlərinə İran rəsmiləri münasibət bildirib. Yeni Sabah xəbər verir ki, İran Xarici İşlər Nazirliyi sözçüsü Səid Xətibzadə deyib ki, dəqiq məlumatlar daxil olduqda bölgə ölkələrinin hava təlimləri normal haldır. Bununla bərabər o, əvvəlki ritoriksini davam etdirərək yenə də İsraili hədəf alıb. Ancaq bütün ölkələr siyonist rejimin qeyri-qanuni varlığından qaynaqlanan etibarsızlıqlara qarşı diqqət yetirməlidir. Bu rejimin mənbəyi və mahiyyəti şiddət və terrora əsaslanır. Fars körfəzinin cənubundan tutmuş İranın şimal bölgələrinə qədər bu rejimin hər yerdə bu simasında şahidsiniz. Biz qonşularımıza dostcasına və müxtəlif kanallar vasitəsilə bildirdik ki, İran sərhədləri yaxınlığında siyonist rejimin varlığına dözmür və bu mövzuda heç kimlə zarafat etmir. Bildirək ki, Azərbaycan Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci üçün döyüş hazırlığı planına əsasən ümumqoşun poligonunda hava hücumundan müdafiə bölmələrinin təlimi keçirilir. Tatoyandan Azərbaycana qarşı növbəti şərb öhdən. Azərbaycan ordusu son zamanlar daha da aktivləşib. Konkret az erməni mediasına istinadla xəbər verir ki, bunu Ermənistanın ombudsmanı Arman Tatoyan deyib. O, həmişəki kimi Azərbaycan hərbçilərinə şər və böhtan atmaqla məşğuldur, yalan məlumatlarla çıxış edərək erməni xalqını aldatmağa çalışır. Son zamanlar Azərbaycan ordusu yuxarı Şorca, Zərkənd, Zod və s. istiqamətlərində daha da aktivləşib. Əsgər və silah sayı artmaqda davam edir. Əsgərlər mühəndis istehkam qurğuları və sığınacaqlar tikir, mövqeləri aparan yolları beton sətlə çevrəliyirlər. Bu, Ermənistanın suveren ərazilərinə təcavüz etmək deməkdir, deyə o bildirib. Daha sonra o, daha iyrənc qarayaxmalarını davam etdirərək deyib, onlar Ermənistan vətəndaşlarına məxsus torpaqları işğal ediblər. Bu mövqelərdən Azərbaycan Silahlı Qüvvələri vaxtaşırı olaraq verin şorja, sot, kut və digər kəndlərdəki evləri ateşə tutur, kənd otlaqlarını və çəmənliklərini yandırır, yerli sakinlərdən malqarı oğurluyurlar. Bundan qabaq da Arman Tatoyan Ermənistan-Azərbaycan sərhədi boyunca bufer zonanın yaradılmasını tələb etmişdi. Arman Tatoyanın nəzərinə çatdırmaq istərdi ki, Azərbaycan və ordusu ancaq öz torpaqlarında, öz ərazisində hərəkət edir. İş görür, heç bir qanun pozuntusuna yol vermir. 30 il qanunları pozan saymayan Ermənistan rəhbərliyi olub və bunu hələ də davam etdirir. Azərbaycan haqq yolunda da beynəlxalq qanunlar çərçivəsində addım atır.